Ölkəmizdə dəniz suyu duzsuzlaşdırılacaq. Artıq prosesə start verilib, sudan əsasən təsərrüfatda istifadə olunacaq. Duzsuzlaşdırma aparılır və bu dəqiqə məndə olan son məlumata görə 14 dənə özəl xarici şirkət cəlb olunur. Artıq elan da verilib, sərəncam verildikdən sonra onun texniki səslandırması hazırlandı. 10 gün olar, 10 gün bundan qabaq elan verildi. Artıq 14 dənə xarici şirkət o duzsuzlaşdırma prosesində iştirak etməyə istək verib və başlayıblar. Eyni şey bizim alternativ sular Höfsanın yaradılması, yəni Höfsanın rehabilitasiyası ilə əlaqəli və o suların alternativ sular olaraq istifadə olunması ilə əlaqəli bir sərəncam var. O prosesdə gedir. Orada da xarici şirkətlər öz marağını bildiriblər.